Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellemin əhl-i beyti, əshabların üzerine olsun. Bakın Allah da Kur'an-ı Kerim'de Nuh suresi 23. ayədə buyurur. Ve evvelki ümmətlərin Allah Teala şərik qoşmağının səbəblərini bizlere açıqlayır. وَقَالُوا لَا تَذَرُنَّ آلِهَتَكُمْ Nuh Aleyhisselam onlara dəvət edəndə ki, Allah'a şərik qoşmayın, dediler ki, onlara xeyr, ilahlarınızı tərk etməyin. وَلَا تَذَرُنَّ Kim idi o? وَدَّنْ وَلَا سُوَاعًا Vad addı. Salih insandı. سُوَاعًا وَلَا يَغُوثَ وَلَا يَعُوقَ وَنَسْرَ Yağuth, Ya'uq, Nasr. O salih insanların nedir? Adıydı. Buyuruyor Peygamberimiz sallallahu aleyhi ve sellem. Yani İbn Abbas'tan da bu rivayet gelir. Hadi esma ricalus salihin. Bu salih insanların nedir? Nuh kavminde olan salih insanların nedir? Adlarıdır. Felemme heleku. Ne zaman ki onlar vefat ettiler. Evhaş şeytanı ila kavmihim. Şeytan bunları neynedi? Onları neynedi? Belə aldattı. Dedi ki bunların şəkillərini çekin. Bütlərini düzəldin. Öz oturduğunuz məclislərə koyun. Niye göre? Deyin ki yada salmaq üçün. La ilahe illallah. Bunu ettiler. Bu əsir insanlar şərik qoşmadılar. Sadece onlar neynədilər? Astılar, koydular. Dünyasını dəyişib keçdilər. Ondan sonra gələnə nə dedi? Artıq elm unuduldu. Gəldi dedi ki, sizdən əvvəlkilər nədir? Bundan Allah'a yaxınlaşırdılar. La ilahe illallah. Və belə neynədir? Allah'a şərik qoşdu. Başladılar onların nədir? Qəbirlərini tavaf eləməyə, qəbirlərindən kömək istəməyə, onların şəkillərini çəkdilər, düzəltdilər, astılar. La ilahe. Və belə neynədir? Uzun bir müddət keçəndən sonra Allah'a şərik qoşdular və Allah da neynədir? Nuh Aleyhisselamı ona göre göndermişti. Subhanallah. Bakın İbn Abbas bu ayədə bizlere açıqlayır ki, əvvəlki ümmətlərin həlak olmasının nədir? Səbəblərindən birisi neynədilər? Onlar Allah'a ibadət edirdilər. Ama nədir? Nuh Aleyhisselam onları çağıranda ki Allah'a şərik qoşmayın, çoxları neyini dönmürdülər. Neye göre? Çünkü salih insanları ilahləşdirmişlər artıq. Subhanallah. Onları neyləmişdi? Şeytan aldatmıştı. Onları neyləmişdi? Allah dərgahına, yani onlar Allah'a ait olan sifətləri onlara nisbət etmişdilər. Onların şəkillərini dikdilər, heykəllərini dikdilər və ya qəbirlərini neynədilər? İbadətxanaya çevirdilər. Və belə ilə Allah'tan başqa ibadət edilən bütlərə çevirdilər. La ilahe illallah. Ona görə nədir? Baxın, salihləri də həddini aşmaq, baxın, hara aparır. Əvvəl dedi ki, onların şəkillərini çəkin, divardan alsın. Ya da salarsınız. Onlar öldü get nə dedi? Sizdən əvvəlki babalarınız bunlarla Allah'a yaxınlaşırdılar. O da öldü get nə dedi? Bundan birbaşa istəyirdilər. Subhanallah. Görün, tədricən şeytan birbaşa gəlib insan deməz ki, Allah'tan istə. Allah'tan başqa qəbirdən istə. Aldadar. Vəsilə, nə bilim, səbəbdir, filandır, bax filan kəs getdi, filan şey oldu. Və belə nədir? Qəbirlərini belə ibadət elədilər. Ona görə nədir? Salih insanlarda həddini aşmaq, Allah'ın verdiyi o qulluq dairəsindən çıxartmaq nədir? Həddini aşmaq və ilahləşdirməyə gətirib çıxardır. Ona görə nədir? Salih insanların şəkillərini çəkmək, onları asmaq, onlar Allah'a yaxınlaşmaq bu nədir? Əlbəttə Peyğəmbərimiz s.ə.v qadağan edib. Həmçinin şeytanın hiləsindən diqqətli olmalıdır. Şeytan batili haqq kimi insanlara neyniyir? Göstərir. Ona görə nədir? Şirki aparan bütün səbəblər nədir? Haramdır. Biz alimlərə hörmət edirik, salih insanlara hörmət edirik. Amma hər bir insanın nəyi var? Dəyəri var, dərəcəsi var. İnsandır, quldur. Sonunda nədir? Allah'ın quludur. Peyğəmbərimiz deyir ki, mən Allah'ın qulu və elçisiyəm. Və deyin ki, Allah'ın qulu və elçisi. Subhanallah. Həmçinin baxın, elmin azlığı və alimlərin ölməsi nədir? Şeytan səbəb salır və insanları neynir? Şirki aparır. Ona görə nədir? Mömin bunlara çox nədir? Diqqət etməli. Uca Allah bizləri şərik qoşmaqdan qorusun. Bizi, ailəmizi, övladlarımızı. Amin.